Sakinlər tərəfindən Today Press TV-nin redaksiyasına Xətai rayonunun Nəsrəddin Tusi 28 ünvanında olan gediş-gəlişin məhdudlaşdırılması, ərazinin zibil poligonuna çevrilməsi ilə bağlı məlumat daxil olub. Sakinlər iddia ediblər ki, sözü gedən ərazidə bu problemlər Hyatt Residence MMC şirkəti tərəfindən yaradılıb. Problemlərlə bağlı sözü gedən əraziyə üz tutdu. Görünən mənzərəyə əsasən burada sakinlərin istifadə etdiyi pilləkənlər sökülüb, yola çıxış məsafəsi uzadılıb. Park olsa daha yaxşı olar ora. Həm gediş-gəlişimiz rahatlaşar məktəbə, həm də burada qoca var, uşaq var, əyləncə mərkəzini gəzib Bu ərazidə, Gəncə prospektində, bu ərazidə, bu yaxın yerlərdə uşaqlar üçün, gəzlər üçün park var. Heç nə park məsələsi yoxdur. Başqa bir sakin də bildirir ki, sözü gedən ərazini özləri abadlaşdırıblar. İndi isə ərazi zibil poligonuna çevrilib. Tikinti şirkəti, Hyatt Residence tikinti şirkəti burada 4 bir bloklu bina tikmək istəyir. Problemli yerdir. O dövr deməli sakinlərə həvalə olunmuşdu bu ərazi. Burada çoxlu ağaclar əkilib ki, torpaq sürüşməsinin qarşısını alsın. Ağacların ki o kökü yerin dərinliyinə, torpağın dərinliyinə getdikcə o deməli torpaq sürüşməsinin qarşısını alır. Bu məqsədlə bizə bu həvalə olmuşdu. İnsanlar 50 ilə yaxın öz vəsaiti hesabından ora deməli su çəkiblər, su boruları çəkiblər, sulayıblar, ağacları böyüdüblər. Sakinlərdən biri də qeyd etdi ki, ümumi gediş-gəliş yolu məhdudlaşdırılıb deyə insanlar bu ərazidə çətinlik çəkirlər. 40 ildir, 50 ildir biz istifadə etdiyimiz pilləkənlərdir. Uşaqlığımız, məktəbə getdiyimiz dövrlərimiz, hamısı bu yoldan istifadə etmişik. Şikayətləri dinlədikdən sonra məsələ ilə bağlı Hyatt Residence MMC-nin direktoru Miralə Ağayevanın da mövqeyini öyrəndik. Direktor bildirdi ki, şirkət hazırda sakinlərin rahat şəraitdə yaşamaları üçün yeni layihə həyata keçirməyə çalışır. Onun sözlərinə görə sözü gedən ərazidə bu səbəbdən hasarlama işləri görülüb. Şəhər İcra Hakimiyyətinin sərəncamı bizə 2021-ci ildə verilmişdi ki, bu ərazidə tikinti, yəni aparılmağımıza icazə, belə deyim. Sadəcə olaraq biz bu hasarlanmanı, gördüyünüz bu hasarlanma üzü aşağı olan 2025-ci ilin dekabr ayında həyata keçirdik. O da nəyə görə? Çünki kənar şəxslər tərəfdən dəfələrlə burada yanğınlar baş vermişdi və yanğınlar baş verdiyi zaman ağaclara, yaşıllıqlara dəyən ziyanı biz, yəni şirkətimiz cəriməsini ödəmişdi bir neçə dəfələrlə və sonra bizə, belə deyim, prokuraturadan məsləhət görüldü ki, biz ərazini mühafizə edək və mühafizəni biz bu hasarlanma ilə həyata keçirdik. Eləcə də narkotik vasitələrdən istifadə edən şəxslər də burada toplanış yeri idi. Ondan da mühafizə edib təmizləmək üçün ərazini biz hasarlamanı həyata keçirdik. Şirkət rəhbəri ərazidəki yandırılmış və kəsilmiş ağaclarla bağlı bildirdi ki, bunlar sadəcə şirkətə qarşı bir təxribatdır. Bir neçə dəfə burada yanğınlar baş vermişdi və təxribat xarakterli olduğuna görə bizim, belə deyim, həmin iş ağacların yandırılması ilə bağlı Baş Prokurorluğa da yönəldib, orada akt tərtib eləmişdilər ki, belə deyim, o akt əsasında biz cəriməni ödəməliyik və təbii ki, bizim şirkət bütün hüquqi əsaslarla o cəriməni ödəmişdir. Şirkət rəhbəri sakinlərin istifadə etdikləri yolda gediş-gəlişin məhdudlaşdırılması məsələsinə də aydınlıq gətirdi. O bildirdi ki, sakinlərin şikayətində qeyd olunan sökülən yol onların istifadə etdiyi əsas yol deyil, köməkçi yoldur. Bu yolda məhz qəzalı vəziyyətdə olduğu üçün şirkət tərəfindən ora müdaxilə olunub və əsas pilləkənlə birlikdə düzəldilib. Sakinlərin əksəriyyəti isə bu yoldan ümumiyyətlə istifadə etmirmiş. Siz ki, tikinti gedən ərazidə böyük texnikalar olacaq burada, iş gedəcək və vətəndaşların gediş-gəlişi təhlükəli olduğu üçün biz hələ ki gediş və gəlişi məhdudlaşdırılmışdır. Şirkət rəhbəri onu da əlavə etdi ki, insanlara təhlükə yaratmasın deyə hasarlama işləri görülsə də hasarın bir hissəsi əsassız yerə sökülüb. Bir şikayət əsasında olub. Böyük ehtimal ola bilər ki, yenə də dediyim kimi bayaqlarda vurğuladım, bir də vurğulayıram ki, gəlib sökəndə bizə heç bir əsas göstərmirlər. Yəni əsaslı bir nə səbəbləri var, nə də məsələn sənəddə göstərirlər ki, bax bu sənədin əsasında biz sizin hasarı sökürük. Sakinlərin bu ərazidə park salınması ilə bağlı tələbinə isə şirkət rəhbəri belə cavab verdi. Sənəd üzərindən göstərim. Özünüz də yəni baxsaz görəcəksiniz ki, binaların tikintisi ilə savayı yaşıllıqların salınmasıdır. Bu sökülən pelikanın yenidən quruması və bərpası da hamısı var. Yəni baxın, burada park da salınacaq. Vətəndaşların və sakinlərin belə deyim, səmərəli istifadəsi üçün, istirahəti üçün, yəni hər cürə şərait olacaq. 300-dən artıq biz ağac əkimi nəzərdə tutmuşuq. Sadəcə olaraq müvəqqəti olaraq çətinlikdir. Vətəndaşlar bizə qarşı biraz yəni anlayışla yaxınlaşsalar,
özləri də layihə hazır olandan sonra necə gözəllik, necə də istirahət zonasının yaradılmasını, özlərinin burada istirahət üçün hər cür şəraitin yaradılmasının şahidi olacaqlar. Sakinlər şirkətdən şikayət etsələr də, ərazidə onlar tərəfindən yol verilən nöqsanlar da nəzərimizdən qaçmadı. Belə ki, gördüyümüz mənzərəyə əsasən sakinlərin bəziləri burada yaşadıkları mənzillərə artırmalar edərək konstruktiv dəyişikliklər ediblər. Halbuki tikilmiş binalarda mənzillərə belə müdaxilələr etmək qanuna ziddir. Bu həm ümumi görünüşə xələl gətirir, həm də binanın təhlükəsizliyi sual altında qalır. Sözü gedən artırmaların həyətlərində isə acınacaqlı vəziyyət yaranıb. Ümid edirik ki, ərazidə görüləcək tikinti işlərinin nəticəsində tezliklə gözəl bağça, əyləncə məkanları və yeni təhlükəsiz yaşayış binaları sakinlərin istifadəsinə veriləcək. Salə Nəciyeva, Today Press TV.